Azərbaycan milli mətbəxi aşqara hazırlamasını sizə təqdim edəcəyik. İzləmədə qalın. Quzu ətimiz də gördüyünüz kimi qaynayır. Möhtəşəm quzu ətimiz də qaynayır. Pişmiş qeysi aşqaranın massasını hazırlayırıq. Gördüyünüz kimi karamel qovurma buna deyirlər. Hələ tam hazır deyil. 5-10 dəqiqəyə tam hazır olacaq. Azərbaycan milli mətbəxinin aşı. Harda Şak restoranı. Albuxaranı da tökmək vaxtı gəldi. Şabalatımızı da süzdük. Keçdik. Sarı kökümüzü də əlavə edək. Bismillah. Buna bax. Baxın uşaqlar. Bu da sizə dünya apteklərinin şahı olan, insana ən fayda verən, Azərbaycan milli mətbəxinə məxsus olan aşqara. Tez-tez qəbul edin, milli mətbəxi unutmayın. Sağlam olun dostlar.